Bismillahirrahmanirrahim. Rabbi şahli sadri ve yassirli amri ve ahlul ugdeten min lisani yefkahu kavli. Bundan sonraki ayelerimizde insanlar için yaratılmış nimetler hakkında, Allah'ın bizim için bahşettiği yaratılış alemi, nizam intizamı, İxtiyarımızda koyduğu bir çox nimetler hakkında açıqlamalar verir. Bəhs etdiyimiz ayələrdə Allah'ın, daha doğrusu bəhs edəcəyimiz ayələrdə Allah'ın hikmət əsasında olan yaradılış aləmi, onda olan nizam-intizam, sayısız-hesabsız nimetlerini açıqlayır. Bütün bunlar Allah'ın qüdrət sahibi, hər şeyə qadir olmasını çatdırır. Eyni zamanda işarə edir ki, bu hikmətli yaradılış, bu nizam intizam əbəs yerə yaradılmamışdır. Əgər bu maddi dünya, yaşadığımız aləm, həyatın sonu olsaydı, bütün bunlar mənasız olardı. Halbuki belə deyil. Bu həyat bir məna, məqsəd, hədəf üzərində qurulmuşdur. Allah Teala bundan sonraki ayələrdə 12 böyük nimətə işarə edir. 6-cı ayda buyurur ki: "Əlem necəlil ərzə mihədə?" Məgər biz yeri rahatlıq beşiyi döşəyə etmədikmi? Allah Teala böyük nimətlərindən olaraq İlk olarak böyük nimetlerinden biri yere işare edilir. Ayede istifadə olunan mihad kelimesi barisinde kısaca olarak açıklama vermek istedim. Mihad lügatte hazır, hamar, səliqəli, yumuşak yere deyilir. Məhd sözü beşi mənasındadır. Beşi, yorğan, yastıq. Bir mənada yer bu yastığa, bu beşiyə, bu səliqəli bir məkana bənzədilir. Bu ibarənin özünün də bu kəlmə üçün, yer üçün seçilməsi əvəz yerə deyil. Bir çox dərin mənalar daşıyır, bir çox mənaları əhatə edir. O cümlədən birinci yerin böyük hissəsi yumuşaq, hamar və səliqəlidir. İnsanlar orada yaşayır, ev eşiyi qura bilir, bağ-bağça salır, əkinlər, əkir, özünə lazım olan bütün şəraiti yarada bilir. İkincisi, insanın ehtiyac olduğu bütün şeylər onda mövcuddur. Yəni, onun daxilində və zahirində xammal olaraq Allah Teala bütün nemətləri bizim ixtiyarımızda qoyub. Onun üzərində bitən bitkilər, yeməllər, içməllər, daxilində olan sular, mineral maddələr, gübrələr, qızıl yataqları, mədənlər və s. və s. Üçüncüsü, yerin ən böyük xüsusiyyətlərindən biri tullantı maddələri və mikrobları məhv edir. Əgər bunlar yer üzündə qalsaydı və çürüyüb məhv olub aradan gedməsəydi və torpaq və yer üzü bu xüsusiyyətə malik olmasaydı, bizim həyatımız dözülməz hala gələrdi. Xəstəliklə yaranardı, bizləri acınacaqlı vəziyyətlərə salardı. Dördüncüsü, yerin xüsusiyyətlərindən biri yerin öz ətrafında və günəş ətrafında fırlanmasıdır. Yer öz ətrafında və günəş ətrafında fırlanaraq gecə gündüzü yaranır. Sonra bizim üçün faydalı, əhəmiyyətli olan, həyatımızda böyük rola malik olan 4 fəsli yaradır. Bu, özü onun ən böyük nimət olmasına işarədir. 5-ci məsələ isə yerin üzərinə yağan yağışlar, yağmurlar onun içərisində ehtiyat olaraq saxlanılır. Sonradan isə bir bulaq, çeşmə, kəhrizlər formasında çölə çıxır və biz bəşəriyyətin ixtiyarına verilir. Ümumiyyətlə, Allah Teala bu yumuşaq beşikdə, bu yataqda, bu yer kürəsində, yer üzündə bütün vəsaiti, bütün lazım olan şəraiti
biz bendeler için hazırlamıştır. Allah bize fırsat verer, bu nimetlerden istifade ederiz. Onun nece diyenler teşekkürün şunu elemeye çalışarız. Bu ayeden sonra Allah Teala yerin ehemmiyetini vurguladığından sonra dağlar hakkında ve onun hayatı, rolu, önemi hakkında bize açıklama verir. Buyurur. Vel cibale avtada, dağları onun sethinde mıxlar direk etmedik mi? Yani dağları yer üzerinde mıx ve direk ederek karar verdi Allah Teala. Dağlar yerin derinliğinde çök atmış ve orada birbirine sık bağlanmıştır. Aleyhisselam bu arada buyurur ki, dağlar mıx kimi yer küresini saxlayır. Eğer dağlar olmasaydı, yer küresi parça parça olardı. Dağlar yerin üst katı, üst katını yerin daxilinde olan eriyici maddelerin təzyiqindən, həmçinin ayın yer üzərinə qoyduğu dalgaların təsirindən qoruyan bir qalxana bənzəyir. Eyni zamanda dağlar güclü tufanlar karşısında, küləklər karşısında bir divar hökmündədir. Əgər onlar olmasaydı, insanın hayatı bu tufanlar, küləklər karşısında dözülməz olardı. Eyni zamanda dağlar öz daxilində suları saxlayır, yer kürə, yer kimi, torpaq kimi müxtəlif qiymətli mədənlərə sahibdir. Bunlardan əvvəl alimlər deyirlər ki, əgər yer üzünün hamısı hamar, düzənli formasında olsaydı, onun üzərində hərəkət edən hava kütləsi, o hava axını sürüşmələrlə qarşılaşardı. Nəticədə böyük tufanlar, qasığalar yaranar və çox çətin vəziyyət alınardı. Həmçinin yer kürəsi o qədər isti olardı ki, bu yer kürəsində yaşamaq mümkün olmazdı. Yer kürəsi öz ətrafında fırlanması da çox təəccüblüdür. Bunların hamısı yer kürəsinin müxtəlif hərəkətli ilə yanaşı nəzərə alsaq, görərik ki, dağlar olmasaydı, yer kürəsində heç bir əminamanlıq, aramlıq olmazdı. Allah Teala bu iki təbiət nişanəsi və nimətlərini saydıqdan sonra insanın daxili nimətlərindən sayılan böyük bir nimətə işarə edir. İnsanın mənəvi və ruhi ruhuna aid olan bir nimətdir. Və buyurur: "Və xalaqnakum əzvaca." Biz sizləri erkək və dişi olmaqla, kişi və qadın olmaqla cüt-cüt yaratdıq. Bu ayədə istifadə olunan əzvac sözü barəsində qısa açıqlama vermək istəyirəm. Əzvac sözü zod sözünün cəm formasıdır. Adətən erkək və dişi cinslərin cütlüyünə deyilir. Ərəb dilində zod sözü qeyd etdiyimiz kimi kişi və qadın cütlüyünə, erkək və dişi cinslərinə xitab olunur. Bu baxımından nəbatatla heyvanat arasında heç bir fərq qoyulmur. Əgər həmin ifadəni daha geniş mənada işləndirsək, bu bütün mənfi və müsbət yükləri əhatə edir. İnsan bu iki cütlüydən yaranmışdır. Bu iki cütdən yaranmışdır. Erkək dişi, ata, ana, kişi, qadından yaranıb dünyaya gəlmişdir. Bu iki cüt bir-birinin yanında cismi və ruhu aramlıq tapır. Allah Teala bu barədə Rum surəsi 21-ci ayədə buyurur: "Onların yanında aramlıq taparsınız deyə sizin üçün öz cinsinizdən zövcələr yaratmağı və sizin aranızda dostluq əlaqəsi, batini mehir-məhəbbət yaratması onun nişanələrindəndir. Həqiqətən bunda düşünən bir qovm üçün nişanələr vardır." Başqa sözlə desək, qadın və kişi bir-birinin maddi və mənəvi ehtiyaclarını təmin edir və nöqsanlarını aradan qaldırır. Əzvac sözü lüğətdə təbəqə və növ mənalarında da işlədilmişdir.
Əksər təfsirlər deyir ki, bu ayə müxtəlif insan təbəqələrinə və onların arasında olan fərqlərə, o cümlədən rəng, soy, istedad və ruhiyyələrə işarə edir. Bu, yaranış aləmində müxtəlif insanların olması, müxtəlif dillərin olması, rənglərin, istedaların müxtəlifliyi hamısı Allahın qüdrət və əzəmət nişanələrindəndir. Bu, hamısı Allahın böyük qüdrət sahibi və əzəmət sahibi olmasına işarə edir. Sonraki ayədə Allah Taala digər bir nemətinə işarə edərək buyurur. وَجَعَلْنَا نَوْمَكُمْ سُبَاتًا Yuxunuzu bədəninizin rahatlıq vasitəsi etdik. Allah Taala yuxunu bizim bədənimizin rahat, aram, sakit olması üçün olmaq vasitəsi qərar vermişdir. Ayədə istifadə olunan subat kəlməsi bir işin tətil edilməsi, yəni o işdə istirahat edilməsinə dəlalət edir. Subat kəlməsi də bu ayədə çox incə bir məqama işarə edir. Yuxu zamanı insanın ruhu və cisminin əksəriyyəti, böyük hissəsi öz fəaliyyətini dayandırır. İstirahat edir, tətil yaradır öz üçün. Bu qısa müddətli tətil zamanında, fasilə edən zaman bədən üzvləri istirahat edir, yenidən qüvvə toplayır, formalaşır, ruh və cismin güclənməsinə səbəb olur. İnsan şadlanır və yenidən həyata qıvraq şəkildə enerjili formada davam edir. Baxmayaraq ki, insanın ömrünün üçdən biri yuxuda keçir. Lakin onun haqqında, onun mahiyyəti haqqında hələ lazımı qədər açıqlamalar olmamışdır. Bir sirr olaraq qalır. Hətta məlum deyir ki, hansı amillər səbəb olur bizim gözlərimiz qapanır, beynimiz müvəqqəti olaraq dayanır və ani olaraq yuxuya gedirik. Hələ bunların səbəbi tam mənada lazım şəkildə açıqlanmayıb. Ona görə də Allahın böyük nimətidir, ən çatmaz nimətidir. Buna baxmayaraq, yuxunun insanın həyatında və onun sağlamlığında böyük təsiri vardır. Buna görə də psixoloqlar ilk növbədə öz xəstələrinin yuxu məsələsini, yuxu proqramını tənzimləyir. Rahat yuxu yatan insan, normal şəkildə yuxusunu tamamlayan insan bir sıra xüsusiyyətlərə, müsbət xüsusiyyətlərə sahib olur. Onlar yuxudan qalxanda şad və enerjili olurlar. Aram bir yuxudan sonra mütaliə etmək insana çox faydalı olur və bu mütaliənin təsiri çox dərindir. İnsanın yaddaşından gec silinir. Belə yuxudan ayılandan sonra insan elmi və fikri fəaliyyətlərində də müvəffəqiyyətlərə nail ola bilir. Bu çalışmalarında tez uğurlar qazana bilir. Eyni zamanda bu yuxusuzluğun bir sıra problemləri və nöqsanları da vardır. Təbii və normal şəkildə yatmayan insanlar aşağıda qeyd edəcəyimiz bir neçə problemlərlə qarşılaşır. Yorğunluq. İnsan bütün günü yorğun və halsız olur. Heç bir iş görməyə həvəsi olmur. Narahatlıq keçirir, əsəb gərginliyi yaranır, rəftarına diqqət yetirə bilmir, qəmgin olur, solğun halda gününü başa keçirir. Lakin Allahın bu nemətinə fikir verdiyidə onun insan həyatında nə qədər böyük rola və əhəmiyyətə malik olduğunu başa düşürük. Və bilirik ki, niyə görə Allah Taala burada bu nemətini bizə xatırlatmışdır. Söhbətimi burada sona yetirirəm. İnşallah gələn dərsimizdə digər nemətlər haqqında
açıqlamalar verəcəyi. Sədaqallahul Aliyyul Azim.